Salam, vaxtınız xeyir. Bəli, artıq 11-ci gündür ki, Laçın Dövlət Sərhəd Buraxılış Məntəqəsi ətrafında Ermənistan tərəfin təxribatları davam edir. Tam 11 gündür Azərbaycan tərəflə razılıq əldə etmədən 21 avtomobildən ibarət maşın karvanı qarşıdakı aşırımlarda dayanıb və dırnaqarası humanitar yükləri Azərbaycan icazəsi olmadan Qarabağ İqtisadi Zonasında yaşayan vətəndaşlara çatdırmaq məqsədilə güya ki, bu avtomobillər burada dayanıb. Əslində bu dünya ictimaiyyətini yanıltmaq məqsədi ilə bu şov yaradılıb, bu tamaşa yaradılıb və Azərbaycan tərəflə razılıq əldə edildikdən sonra istənilən yəni yüklərin, insanların keçidi burada mümkündür. Elə biz burada olduğumuz 11 gün müddətində bunların şahidi də olduq. Beynəlxalq Qızılxaç Komitəsinə aid avtomobillərin və həmçinin ərazilərimizə yaşayan etnik ermənilərin Laçın sərhəd buraxılış məntəqəsindən keçidinin şahidi olduq. Əlbəttə ki, həm burada dövlət sərhəd xidmətinin, həm də gömrükçülərimizin müəyyən sərhəd prosedurlarını icra etdikdən sonra onların keçidinə şərait yaratdılar. Azərbaycan tərəfi isə bildirir ki, yüklər, yəni Qarabağ İqtisadi Zonasında yaşayan etnik ermənilərə yüklər yalnız Ağdam-Xankəndi yolu ilə daşına bilər. Bunun üçün tam şərait yaradılır. Bütün bunlara baxmayaraq Ermənistan tərəf məhz bu sərhəddə gərginliyi saxlamaqda iddialıdır və dünya ictimaiyyətini bayaq qeyd etdiyim kimi dünya ictimaiyyətinin diqqətini elə beynəlxalq hüquqla tanınan bu legitim sərhəd buraxılış məntəqəsinə çəkməkdir məqsəd. Amma yəni bu gərginliyin fonunda Azərbaycan tərəfində vəziyyət stabildir. Demək olar ki, sərhədçilərimiz 24 saat fasiləsiz olaraq ərazini müşahidə altında saxlayırlar və baş verə biləcək hər hansı bir təxribatın qarşısı çox qətiyyətlə alınacaq. Biz də televiziya olaraq demək olar ki, 11 gündür fasiləsiz olaraq burada hadisələrin inkişafını izləyirik və topladığımız məlumatları sizinlə, tamaşaçılarımızla paylaşırıq. Mənim çatdıracaqlarım isə bunlardan ibarət edir, sözü yenidən sizə veririk.